əslində əksər insanlar özlərini kökəldə də bilərlər, aralaya da bilərlər. Amma nə qədərə ehtiyac var? Gündəlik qidalanma var, səmərəli qidalanma var, qeyri-səmərəli qidalanma var. Yəni səmərəli qidalanma gündə 4 dəfə yemək yeyirik, birinci səhər yemək, ikinci səhər yemək, ikinci orta və axşam yemək. Bu zaman istifadə olunacaq qidalar, qəbul etdiyimiz qidalara fikir verilir. Bizim elə bir insan var ki, gündəlik daha çox enerji xərcləyib işlə məşğuldur, eləsi var daha az enerji xərcləyib bir işlə məşğuldur. Onun qida dəyəri önəmlidir və o qida dəyərini ona uyğun hesablayıb istifadə edirsə, bu təbii ki, çəkisi həmişə normalda qalacaq. Qeyri-səmərəli qidalanma odur ki, bəzən acılı müəyyən bir atışdırmalı bir şeylər yeyim, ayaqüstü bir şey istifadə edim, sonra normal yemək yeyərəm və yaxud da səhər yeməyi yeməyib çıxım gedim, sonra 2-3 saat vaxt keçir, ondan sonra bir şeylər, şokolad və yaxud da ayaqüstü bir şeylər istifadə edərəm. Bunlar özləri də kilonu artıran səbəblərdir. Çünki səmərəli qidalanmaya aid deyil, qeyri-səmərəli qidalanmadır. Toxluq, yəni aclıq mərkəzini aradan götürür, toxluğu yaradır, amma daha çox enerji verir və qida da səhərlər yemədikcə insan orqanizmi piyələnməyə daha çox şərait yaradır ki, orqanizm özünün tələbatını ödəyə bilsin. Səhər yemək vacibdir. Səhər yemək vacibdir. Yəni dediyim o səmərəli qidalanmada o 4 gündəlik istifadə olunan dörtlük, səhər, birinci səhər, ikinci səhər yemək, günorta və axşam yemək. Bu mütləqdir. Və bu qidalanmaya riayət edəcək insanların əksəriyyəti normal çəkidə qalır. Bir də çəki artır, çəki artmasının qabağını ala bilmir, sağlam arıqlamaq istəyir, amma arıqlaya bilmir. Burada da səbəblər müxtəlif olur. Məsələn, elə insan var, bu qidaya bağlıdır. Bir adam gündə 6 dəfə, 7 dəfə, vaxtsız, yatmadan 1 saat qabaq, həmən sonra qida yeməkdən həmən sonra meyvə və yaxud da desert var. Bunların hesabına kökəlir. Bu demək qidaya bağlıdır. O qidasını normala salsa, normal sağlam arıqlayacaq. İkinci bir səbəb bulimiya nevroza var. Yəni, əsəbdən çox yemək el arasında belə deyək. Deyil, mən əsəbləşəndə çox yeyirəm. Binaraxçılığım olanda çox yeyirəm. Təbii ki, bu yeməməyin qabağını almaqdan ötürü. Onun sinirlərini, psixologiyasını müalicə etmək lazımdır. O müalicə olunmasa, o yenə də bulimiya olacaq. Yenə də iştahlanacaq, yemək istəyəcək. Bir də bəzi xəstəliklərdə, şəkərli diabetdə, qalxına bənzər vəzinin az işləməsi, hipotiroidizmlə müşahidə olunan xəstəliklərdə, metabolik sindromlarda, xolesterol yüksəkliyi ilə müşahidə olunan xəstəliklərdə piyələnməyə daha çox şərait yaradılır. Və bu da çəkini korreksiya eləməkdə insanlar əziyyət çəkirlər. Orada da nə lazımdır? Adını sadaladığım xəstəliklərin üzərinə gedib də azaltmaq lazımdır. Məsələn, şəkərli diabetin öz pəhrizi var. Ona da müalicə aparmaq lazımdır. Qalxana bənzər vəzinin funksiyasını az işləyirsə artırmaq lazımdır. Çünki bunların kökündən düzəltməyənlər qida ilə planla arıqlayıb, yaxşı olur, sağlam arıqlayır, bir aydan sonra yeni də yeni olur. Nə qədər elə insanlar var. Bu da bilirsiniz nəyə bənzər? Bir il ömür boyu ancaq müəyyən standartlarda qalmalıdır. Belə bir şey yoxdur. Onun kökünə gedib düzəltmək lazımdır. Kökünü düzəltdikdən sonra onu yaratdığı əlamətlər, gözünüzə gördüklərimiz və yaxud da çünki metabolik sindrom həm şəkərli diabetlə, həm xolesterol yüksəkliyi ilə qarın çevrəsinin böyük olması, yüksək təzyiqin yaranması bu tipli problemlərlə özünü göstərə bilər. Metabolik sindromlu insan ya şəkər olar, ya insult ola bilər, ya infarkt ola bilər. Bunların arasından elə bil ki, şaxələnir, piyələnmə də onların içərisindən biridir.